Heyran edici sürət və innovativ dizaynın birləşdiyi bir dünyaya xoş gəldiniz. Paytaxtın bir çox yerində məişət tullantıları üçün nəzərdə tutulmuş qutular təşkil edilib. Bu qutular adətən səki və yolların kənarına qoyulur. Beləliklə onları təmizləmək də daha rahat olur. Avtosferazın məlumatına görə zibil qutuları xüsusən də küləkli hava şəraitində ciddi təhlükə mənbəyinə çevrilir. Belə ki, məişət tullantılarına görə qoyulmuş qablar yerə möhkəmlənmədiyi üçün küləkli havalarda hərəkət etməyə başlayır. Bu da piyadalar və nəqliyyat vasitələri üçün təhlükə mənbəyidir. Zibil qabları küləyin təsiri ilə piyadalara və avtomobillərə çırpılır. Bu zaman onlar həm piyadaların sağlamlığına ziyan vura, həm də avtomobillərin önünə anidən çıxıb qəza vəziyyəti yarada bilər. Bir neçə vətəndaş bildirir ki, qutuların çırpılması nəticəsində avtomobilə dəymiş ziyan kamera görüntüləri olmadığı halda sığorta tərəfindən ödənilmir. Bəs bu nə dərəcədə doğrudur? Ümumiyyətlə, məişət tullantıları qabları niyə qoyulduğu yerə bərk edilmir? Belə hallarda zərər çəkmiş vətəndaş nə etməlidir? Bu barədə Avtosferaz açıqlama verən hüquqşünas Araz Nurməmmədov bildirib ki, analoji hadisə onun da başına gəlib. O, avtomobilini Yasamal rayonu Dadaş Bünyadzadə küçəsi 126 ünvanında park edib. Avtomobilə yaxınlaşdığı zaman maşının sol qapısının və sol güzgüsünün yararsız vəziyyətə düşdüyünü görüb. İlk növbədə Daxili İşlər Nazirliyinin 102 xidmətinə hadisə barədə məlumat verib. Daha sonra isə bir nəfər şəxs ona yaxınlaşaraq hadisənin necə baş verdiyini anladı. Belə ki, hüquqşünasın avtomobili saxladığı məkandan təxminən 30 metr aralıda məişət tullantılarının atıldığı zibil qabları yerləşdirilib. Kommunal Xidmətlər Müəssisəsi Məhdud Məsuliyyətli Cəmiyyətinin işçiləri zibil qablarını təmizləyərkən ehtiyatsızlıq edərək dolu zibil qabı əllərindən aşağı sürüşərək maşına çırpılıb. Nəticədə avtomobilə 450 manat dəyərində ziyan dəyib. Vəkil bildirib ki, hadisə yerində kamera olub, lakin işləmədiyi üçün baş verənləri qeydə ala bilməyib. Şəxsə sığorta ödəniş ödənilmir və səbəb də gətirilir ki, həmin sığorta, həmin məişət tullantılarının doldurulduğu qab sığortalı olmadığına görə sizə sığorta ödənişi verilməsinə imtina olunur. Təbii ki, bu da sığorta qanunvericiliyinin əsasının düzgün hesab olunur. Çünki həmin həmlak sığortalı olmadığı halda sığorta şirkətinin də şəxsə sığorta ödənişi vermək belə deyək də vəzifəsi yoxdur. Ancaq burada vətəndaşın bir yolu olur ki, həmin kommunal xidmətlər müəssisəsini versə məhkəməyə. Bu da o halda mümkün olur ki, həmin kamera görüntüləri çıxarılsın və müəyyən olunsun ki, doğrudan da avtomobilə dəymiş zərəri məişət tullantıları qabları iliyib və bu qablara görə də təbii ki, məsul kommunal xidmətlər müəssisəsi daşıyır. Yəni, şəxsin burada hüququ bundan ibarətdir. Amma kamera görüntüsü olmadığı halda təbii ki, şəxs həmin o doğrudan da əşyaların, qabların çırpılması nəticəsində olub və yaxud da başqa bir nəqliyyat vasitəsinin ona çırpılması nəticəsində olub. Bunu sübut edə bilmədiyinə görə vətəndaşın hüququ təmin edilə, təmin eləyə bilmir vətəndaş, faktiki sürəti təmin eləyə bilmir. Məsələ ilə bağlı Avtosferazın sorğusuna cavab olaraq, Bakı Şəhər Mənzil Kommunal Təsərrüfatı Departamentindən bildirilib ki, hal-hazırda qurum tərəfindən istifadə olunan müasir konteynerlər xüsusi əyləc sistemi ilə təchiz olunub. Həmin əyləc vasitəsi ilə konteynerlər külək zamanı sürüşməkdən qorunurlar. Həmçinin, Mənzil Kommunal Təsərrüfatı Birlikləri tərəfindən küləkli günlərdə əraziyə təhkim olunmuş əməkdaşlar tərəfindən zibil qablarına baxış keçirilir və konteynerlər bir daha yoxlanılır. Lakin bəzən kənar müdaxilələr zamanı əyləcilər açılır və sözü gedən mənzərə yaranır. Məsələ tərəfimizdən dərhal nəzarətə götürülür və aradan qaldırılır. Nərmin Əkbər, Avtosferaz. Navimax, sevdikləriniz daim yanınızda.